Oda sal, odan hanı? Zabanın qocan hanı? Tüstülü bacan hanı? Lay lay, Xocalım, lay lay. 20-ci əsrin sonu bizlərə heç gözləmədiyimiz halda müharibə, acı kədər, dəhşət gətirdi. 1992-ci il fevral ayının 25-dən 26-na keçən gecə Xocalı şəhəri qana bələndi, yerlə yeksan edildi. Ac canavarlar dünyada misli görünməmiş soyqırım törətdilər. Əsrlərdən bəri erməni məfurların başımıza açmadığı oyun qalmadı. 1905-ci ildə qanlar töküldü. 1918-ci ildə həmin dəhşətləri yaşadıq. 1988-ci il isə bizə bir daha sübut etdi ki, düşmən elə düşməndir. Dədəmiz Qorqudun dili ilə desək, qarı düşmən dost olmaz. Ona yalnız layiq olduğu cavab vermək lazımdır. Anam Qarabağın qeyrət qalası, mənim şan şöhrətim, elim, Xocalı. 100 illər ötsə də ürəyimdəsən, əzizlər adını, dilim, Xocalı. Xocalı faciəsi xalqımızın tarixinə qanla yazılmış ən müthiş bir səhifədir. Bu faciə uzun illər dost, qardaş deyib torpağımızda yer verdiyimiz, çörəyimizi, suyumuzu əsirgəmədiyimiz nankor erməni qonşularımızın qançənləri ilə birlikdə keçmiş dırnaqarası Sovet ordusunun 366-cı alayının taxtlarının törətdikləri və əkilişlərin qurbanı olmuş insanlardır. Gecə yağan düşmən odur, Xocalını hey odladı. Analarım balam deyən şirin dili yaman yandı. Qar üstündə o günahsız insanlarım donub qaldı. Torpağına qanlar axdı, yaralandı Xocalım. Şaxtalı qış gecəsində parçalandı Xocalım. Həmin gün Xocalılar dağlara, çaylara, meşələrə üst tutdular. Əl açıb ulu Tanrıdan kömək istədilər. Onların köməyinə bir kimsə çatmadı. Sevinməsin düşmən ordu. Hər insanın bir ahı var. Donan məzlum insanların başı üstə Allahı var. O torpaq ki bizimkidir, bu günün də sabahı var. Ağı deyək, nalə çəkək, sinəsi qan, Xocalım. Şaxtalı qış gecəsində parçalandı Xocalım. Mən üzümü tutub dünyada yaşayan məktəbli soydaşlarıma, həmyaşlarıma demək istəyirəm ki, bu faciəyə qarşı biganə qalmayın. Haqq səsimizə səs verin, qoy ədalət yerini tapsın. Xocalılar, inanın ki, qəlbinizdəki acı xatirələri, vətən həsrətini, qarın üzərinə qayana boyanmış şəhərinizin ağlar gözünüzün əvəzini o kafir ermənilərdən birə beş alacaq. Axı biz Babəklər, Çoroğlular, Təzlər nəslindəniz.